Əziz dostlar, bir daha da sizin hamınızı salamlayıram. Gördüyünüz kimi bu ünvan ara gedir. Yaşan Nizami rayonu, Yaşan Süleymanov 148 A yarımçıq bina. Yarımçıq bura olub 9 mərtəbə bina olubdur. Belə gedibdir. Gör 9 mərtəbə bina. Planla, hə, o vaxtki planla. Sonra gəl məcburi köçkün olan neçənci ildən burada yaşayırlar? 93-dən 93. Siz də burada yaşayırsınız. Bəli, bəli, burada. Sizin adınız, familiyanız nədir qardaş? Elşan Nəcəfov. Kim oğlu? Əli Ağa. Hansı rayonda məcburi köçkün? Zəngilan. Neçə ildir burada yaşayırsan? Çoxdandır. Bir də ünvanı təkrar elə. Nizami rayonu, Elşan Süleymanov 148 A yarımçıq. Burada da məcburi köçkünlərdən hamısı. Burada binanın arxasıdır. Burada neçədən ailə var? Hardasa 120-130. Həyət evli, binalı 120-130 arası. Deməli, gördüyünüz kimi, bax burada Nizami rayonu. Bir də ünvanı deyin qardaş. Nizami rayonunda yaşayan Süleymanlı 148 A yarımçıq bina. Burada bu su xəttin bir özü çəkmişsiniz də burada. Kanalizasiya sistemi də özü çəkmişsiniz. Bura olubdur 9 mərtəbəli binanın arxitekturası da bu köynə burada Nizami rayonunda yerləşən 9 mərtəbəli bina. Bura tikiləndə yarımçıq qaldı. Bax görürsən üstü. Bu olma neçə mərtəbədir indi bura? 1 2 4 mərtəbədir. Onda özləri tikib də üstü. Özü tikilmədi. Oraya baba görürsüz, bax yuxarıları özləri tikib də. 4-dən yuxarı özü tikib. Burada küçədir də, hə? Bura belə yerişdir. Bunlar da sular da özü çəkmişdir. Bəli, hamısını. Deməli burada neçədən ailə, hamısı məcburi köçkünlərdir. Analarımız, bacılarımız. İnşallah yaxşı olacaq. Biraz səbirli olaq. Bu xəttlərdir bunları. Görürsüz. Suyun ana liniyasıdır o tərəf. Burada blokudur da bura. Kanalizasiyanın əsas mənbəyi buradır. Yəni axır neçə dəfələrlə düzəltmişik özü. Bir dəqiqə icazə versən, mənə icazə verin. Burada sizin kanalizasiya xətti. Bir padvala gedir də bu. Bura padvala düşmək olur. Qardaş, padvala düşmək olur. Yox, bax şey görsən padval. Suyun içindədir də padval. Padval suyun içindədir. Sanitar qovşadır da bura. Bura o hamı bura gəlir, yoxsa necə? 5-6 ailə. 5-6 ailənin yanı sanitar qovşağı buradır, hə? Səfər. Buranı başıb gəlib yazanda buranı yoxlamayıb da. Bu nədir belə? Siz burada hamısı sayğac qoyulub da burada sizə işə. Nə qədər çörə pul alırsınız? 20 manat. Buranı bir dənə zəhmət olmasa. Sayğaclarınız hardadır? Belə qoydu da. Mərtəbəsi öz mərtəbəsi. Bura Azər Şik qoyubdu bura, hə? Bura yaxşı. Bunların sayğaclarına bax, ilah bərverdi. Bunlar niyə belə edir? Baxın. Bu nədir belə? Bura. Bura yanmışdı, alışıb yanmışdı. Bura yanıb, hə? Bura 3 dənə pajardı, padriyyət, dalbadal dayandı burada. Bura nə yedir? Bir də ünvanı deyinə. Nizami rayonu, Yaşan Süleymanov 148 ay, yarımçıq bina. Bütün sənətlərdə aldığımız araçlarda o cür yanıb. Bura da bax belə bir, bax belə qoyublar. Bax görürsünüz, sayılırsınız. Nə qədər çörə pul alırsınız? 20 manat. Kim alır 20 manat? Siz nə qədər çörə pul alırsınız? 20 manat. 22 manat çörə pul alır. 22 manat alır. 40 manat vermirlər sizə. Yox, bizə imkanımız yoxdur. Bu işıqlara buna nədir pul verirsiniz buna da? Vermirsiniz, hə. Amma dəfələrlə olub ki, gəlib Nizami rayonu işıq qovşağı kəsib, qışın günü işıq qovşağı. Niyə kəsiblər? Pul ödənmədiyinə görə. Qal məcburi köçkündə dövlət komitəsinə deyirlər ödəmirlər, bunlar da kəsirlər, hə? Bura nədir? Bunlar söz olub. Bunlar hamısı yaşayır. Salam hanım, narahat olma, seçəmirəm. Narahat olma. Sadəcə yox, narahat olma da, mən bilirəm. Narahat olma. Bura nədir? Burada nə var siz? Mətbəxləridir. Bax, burada Neçə siz hansı rayonda məcbur köçkünsüz? Füzuli rayonu. Harasını? Yuxarı Seyrəmət. Yuxarı Seyrəmətdir. Nə qədər çörə pul alırsınız? 22. 22 manat. Hə. Neçə ildir burada yaşayırsınız? 97-95. Məcburi köçkün vəsiqəm var? Hə, hə. Zəhmət olmasa gətir, Seyrə gətir. Adı nədir? Vəsiqənizi, şəxsiyyət vəsiqəm. Şəxsiyyət vəsiqəm. Nə təsir qızlar? Nə bişirsin? Allah saxlasın. Kartuşka qızartsa, Allah sizləri, Allah sizləri, yo, yo, mən əhqamı soyunuram, da eşitmirsiniz onu, mənə bir şey deyirəm. Görsənə gözəl kartuşka pişirir mənim bacım. Nə bax, damaşlı kartuşka. Ha, damaşlı deyirlər buna. Maşallah olsun. Allah bizim ölkəni, dövləti qorusun. Ha, bu gör nə gözəl balılar. Nə təsən? Nə təsən? Siz harada məcbur köçkünsünüz? Füzulidən. Füzulidən arasından? Seyidəmətli kəndindən. Aşağı, yuxarı.
Aşağı yox. Aşağı. Abdurrahmanında. Burada neçə ildir yaşayırsınız? Mənim yoldaşım 23 ildir burada. Bura yaşayır. Betondur yer. Hə, betondur. Baxın, aç görüm oranı. Baxın, aç aç aç. Aç betondur. Sizin, yəni, bura nədir? Bura da, elə bizə kutuna aid çöndərdik. Aynə yığmaq. Aynə öndə var, betonun içində. Hə? Burada bu uşaqla sizinkidir. Oxuya bilirsən, adın nədir sənin? Mənim adım Səbrədir. Familiyan nədir? Yəni soyadın? Zeynalı. Zeynalı, harada oxuyursan? 129 nömrəli tam orta məktəbdir. 129 nömrəli tam orta, Nizami rayonunda, hə? Nətər oxuyursan dərslərini? Yaxşı oxuyursan. Yaxşı oxuyursan, neçə alırsan dərslərini? Rəziyyatdan yaxşısa? Ədəbiyyatdan? Keçir, Azərbaycan dili. Yaxşısa, hə. Sən bizim şairlərimizi tanıyırsan? Şairlərimizi. Ulu Öndər Heydər Əliyev haqqında məlumatlısa? Ulu Öndərimiz. Eşitmisən də? Hə? Deyirlər, məktəbdə sizə dərs deyirlər. Ulu Öndərimiz haqqında sizə danışırlar, Heydər Əliyev haqqında. Danışırlar. Azərbaycan Respublikasının prezidenti kimdir? İlham Heydər oğlu Əliyev. Və Azərbaycan Respublikasının birinci vitse-prezidenti kimdir? Mehriban Arif qızı Əliyeva, maladəs, yaxşısa, maşallah olsun. Sən oxuyursa? Bəli. Hə? Yaxşı oxuyursa? Bəli. Adın nədir? Tacir. Tacir. Aqil. İnşallah tezi ilə torpaqlarımızda olacaq, inşallah, narahat olma. Amma sən ağır durumdan çıxarsan inşallah, yeni mənzilində dövlətimiz sizləri, buradakı anaları, bacıları inşallah dəstək verəcək. Və qaçqın və məcburi köçkünlərin işlərizə dövlət komitəsinin rəhbərliyindən də xahiş edirəm, hörmətli Rövşən müəllimdən. Bura bir komissiya yollasınlar. Buranın həqiqətən vəziyyəti yaxşı deyil. Yaxşı deyil, yox, pis, yarımçıq bina. Əyilib binanda mən gördüm. Bura nədir? Sizin hamam neçə ailə buradan istifadə edir? İki ailə. İki ailənin hamamı, yəni, bab elə. Toxlandı da, hə? Qovu parkda yaşayan məcburi köçkünlər görsünlər ki, bax gör, başqa qəsəbələrdə də dövlət yaradan şəraiti qoruyub saxlamaq lazımdır. Görsən, ağır durumda olan ailələr nə cür şəraitdə yaşayır. Burada yoxlayıblar, deyil mi? Var, deyil mi? Sizdə var o? Yox, verməyib. Burada da siz pişirirsiniz, deyil mi? Nə pişirmişsən? Gəl, aş görüm, sən canım. Maladəs, bax, görsən, Qarabağ mətbəxidir, bax. Maladəs, əlindən öpürəm onu. Sənin adın nədir? Yelmardır mənim. Kim? Yelmardır mənim. Yelmardır? Neçə ildir burada yaşayırsan? Bir dəqiqə keçsəl, keçsəl. Ay Allah saxlasın, ay Allah saxlasın. Gəbrə görüm, gəbrə görüm. Bəlkə uşaq deyil orada ki bu. Hə, Allah saxlasın. Adı nədir balacan? Tacəddin. Tacəddin, nə gözəl adı var. Burada neçə ildir ya? Bura neçə kvadratdır? Deməli, burada neçə nəfər sizsiz? Sizsiz, yoldaşısız, bir də övladıyız da. Allah saxlasın, Allah saxlasın. Bura nədir, bacım? Bura kutunadır. Bura sizin kutunadır, emir içində də, bir də palqon kimi. Deməli, görürsünüz, beton ev, yarımçıq. Belə özünüz bağlamışsınız da buranın belə. Bu xala denliyiniz, işləyir mi xala denliyiniz? Asa bilərsən onu xala denliyiniz. Görün, nə pişirirsiniz? İşte ya tam bir dakika ben özüm baxım. Kişiyi verirsen sen. Kişiyi verirsen orada işleyirsen. Fəhrəş deyirsen. Allah elinden öpürüm. Hey kardeş. Ellerine bakın. Gel bak gel buraya görün. Hansı ayından sen? Füzulundan. Füzulundan elini açıyorum. Elini açıyorum. Harada fəhrəş deyirsen sen? Basmanın bazarından. Basmanın bazarından. İnşallah yaxşı olacak. Səbir olur. Hazırsan da vətənə qayıtma. Torpaqlarımızı. İnşallah yani onu ümidlə, yəni cənab prezidentin tövsiyələrini dinləyin. İnşallah hamısı da yaxşı olacaq. Torpaqlarımıza qayıdacaq. Biz də belə bir durumlarda çıxacağıq. Ancaq həqiqətən də burada ağırdır. Durumunuz ağırdır. Müvəqqəti də olsa bu cəmaata ev verilir, məcburi köçkünlər. Dövlətimiz yaradır da şəraiti, maşallah olsun. Elə də dövlət, cənab prezident, hökumətimiz, hakimiyyət bunu yaradırlar da biz də onu qoruyub saxlamalıyıq. Elə də öyr. İnşallah sənin yeni mənzilində gələrik, bacım. İnşallah. Yaxşı, tezliyinlə. İnşallah. Buranın ünvanı nə gedir? Elşən Süleyman küçəsi. Uşağın problemi zadı yoxdur ki. Vardı. Nədir problemi? Basınlar. Nədir bu, nədir? Hə? Nədir? Sudurğa keçirir? Yox, yox, yox. Hə? Nədir?
Danışan mı şu an? Neydi? Gel görün bura. Mənə bax, Tacir. Tacirdin. Nədir bu uşaq danışa bilmir? Yok. Dili tutulubdur, yoxsa necə? Xəstəliyi var. Neçə yaşı var? 3 yaşı var, Allah saxlasın. Həkim aparırsınız? Evet. Ara aparırsınız həkimi. Nə deyir həkim? Həkim deyir, yaxşı olacaq. Aha. Bir də adını familiyanı deyir, hə? Füzuli Rayon İcra Hakimiyyətinin nümayəndəliyi, Füzuli Rayon İcra Hakimiyyətinə maraqlanırlar sizdə. Siz burada nə qədər füzulilər var, hə? Bilirlər. Bilirlər, Füzuli Rayon İcra Hakimiyyətinin nümayəndəliyi gəlir, qardaş, bura. Bilirlər, Simali. Siz də Füzuli, siz Zəngilandan sizdə, hə? Qardaş, Zəngilandan gəlirlər, iç gəlib bu maraq. Yox, mən görməmişim. Nə qədər çölə pul alsın? 22 Neçə nömrəyim, bacım, nə qədər çölə pul alsın? Ona siz yeri, ya, hə, məsul. Vəskənin budur, sənin vəskənin. Mənim vəskənin şəhətini yaxın, qaçqınla vəskənin. Bu da qaçqınlıqdır, baxın. Mənim yoldaşımın vəskəsi. Bu yoldaşını verib, yox, bunu ver mənə, bunu. Mənim yoldaşımın vəskəsi. Çörə pulu 22 manat alacaqsınız. 22 manat, burada hangi ölçüsü? Arayışı haradan alacaqsınız? Anlaşıldı, 8 saylı mənzil kamla oldum. Mənzil kamla istismar birliyi sizə arayış verir ki, sən həqiqətən filan mənzildə yaz. Mənzil yazırlar da, hə? Yarımçıq bina. Yarımçıq bina. 148 ay yarımçıq bina. Kommunal. Məktub sat sizə gələndə nə tər gəlir bə bura? Sizə məktub sat arasan bir nəməsi üçün uşaqla bağlı, baxçanın arası müraciət edir. Ərzə yazmışsınız buranın bağlı arası. Dövlət qaçsınlar komitəsinə ərzə yazıb. Ərzə yazandadır, 148 onu yaz. Yox, gəlir burada, bu ünvana gəl. Məcburi köçün dövlət komitəsinə, yəni ki, yeni rəhbərlik gəlir, də bilirsiniz. Bu dəqiqədə özünüz bilirsiniz ki, bax, belə problemlər çoxdur. Hamını kommunal qeydiyyatları səhv eləyiblər, mənzil görsədiblər, nə bilim, nə qarqı, o keçmiş rəhbərliyin günahıdır. O, yəni ki, yeni rəhbərlikdə bunu çalışır, düzəldir və biz də dəstək veririk. Biz, mən də məcburi köçüləmə, ağır durumda yaşayıram. Ancaq görürəm ki, dəstək lazımdır da bunu. Mən bura gəlməsəydim, qardaş, mənə neçə gündür zəng eləyirsə? Hardasa bir həftədir. Mən də gördüm ki, mənə həqiqətən çox qardaşlarla, yəni inciməsinlər. Mən analar bacılar. O mənə məlumatı analar bacılar dəqiq verir ki, nə var, nə yox. Kişilər görsən ki, sual verirsən, qaçır sualdan, görüntüdən qaçır, nə bilim, nəsə də qardaşlarım deyə onlar o həyatdır. Yəni demək istəyirəm ki, sizin hal-hazırda yeni rəhbərliyi komitədə bu işləri aparır. İndi bilmirəm, indi burada son nə vaxt gəlib komissiya bura? Axırıncı dəfə may ayında. May ayında gəlir. Yazılma may ayında olub. Keçən ayın 6-sından başlayıb hələ 15 gün deyəm. Ondan sonra köçülməklə bağlı. Bəli. İnşallah biz də ümid edirik ki, torpaqlarımız heç söhbəti yox. Yaya kimi mən gözləyirəm. Mən dua eləyərək gedirəm. Allaha qurban olum və cənab prezidentin siyasətinə mən güvənirəm. Güvənirəm və məcburi köçkünləri də görürəm. Belə ağır durumdakıları görürəm. Görürəm ki, hamı dövlətimiz deyir. İnşallah biz də ümid edək ki, sizin ərzəniz yoxdursa bir dənə də ərzə hazırlayın. Mən də sizə dəstək verəcəm. Ara lazımda aparıb verərəm. Mənim üçün problemdir. Biz də vətənə xidmət edirik də, dövlətə. Elə də qardaş, cənab prezidentin, ulu öndərimizin bizə göstərdiyi yola xidmət edirik. Biz öz başımıza gəlib düşməmişik bu işin içində. Yəni ki, biz bildik ki, nəyin əməliyik. Və nə tərk etməliyik, addımızı atmalıyıq. Ağır durumda olan analarım, bacılarım da yanındayım. Sizin kimi də qardaşlarım. Allah kömək olsun. İndi mən yenə də deyirəm, mən köçülmənə bağlı, mən o məsəl üçün mən qərar versəydim, mən deyərdim ki, sabahlar buranı köçür. Mən əsas yenə də deyirəm, mən dəstək verirəm ki, bizim hörmətli, yəni ki, bu işlərə baxan bizim, yəni cənab prezidentin, yenə də deyirəm sizə, yəni etimad göstərdiyi qaçqın və məcbur köçkünlər işləri dövlət komitəsinin rəhbəri var. Rəhbərinə də inşallah, yəni mən ümid edirəm və bilirəm ki, bu ağır durumda olan ailələrə təkan verir, həmçinin sizə də verəcək inşallah. İnşallah səbirli olun. Səbirli olun. Bir də buranın ünvanını deyənə qapadaq söhbəti. Nizami rayonu, Elşən Süleymanov, 148 saat yarımçıq bina. Telefon nömrəmdə zəhmət olmasa. 055-236-43-94. Adın familiyan nədir? Elşən Nəzəbov. Elşən, oldu qardaş. İşinizdə uğurlar. Bir də gələcəm mən bura. Tezliyinlər, ərzənin formanı hazırlayasın. Gəlib götürüb aparacaq. İnşallah. Kömək olsun Allah sizə. Var ol. Yaşasın Azərbaycan dövləti. Azərbaycan dövləti. İnşallah yaxşı olacaq.